Vitali Balansanyan Azərbaycan ictimaiyyəti tərəfindən Xocalı cəlladı olaraq tanınanlardan biri. 6 il separatçı rejimin cinayətkar birliklərinin rəhbər müavini kimi döyüş əmri versə də, özü müharibə bitəndən sonra naməlum şəkildə Qarabağdan qeybə çəkilir. Ondan geriyə qalan isə azərbaycanlılardan qarət etdiyi vəsait hesabına Əsgəranda tikdirdiyi villa, atıb qaçdığı dırnaqarası general-mayor erməni hərbi mundiri və digər əşyalar. Təbii ki, bir də ən vacibi onu şəxsən tanıyan azərbaycanlıların yaddaşında qalan acı xatirələrdir. 1988-ci ildə ermənilərin Qarabağa haqsız iddiaları başlayanda terrorçu qrupların birini də Vitali Balasanyan təşkil elədi. O, Əsgəranda yaşayırdı və tezliklə uydurma qurumun hərbi, belə deyək, dırnaqarası terrorçu qruplarında mühüm bir vəzifələr də gəlib çıxdı. Hətta general-mayor rütbəsinə qədər qalxa bildi. Biz hazırda Əsgəranda onun evlərinin birindəyik. Əsas onun kitabxanası maraqlıdır bizim üçün və biz evə daxil oluruq. Vitalinin kitabxanasıdır və kitabların əksər hissəsi erməni dilindədir. Xəritələr də var, xəritələr də erməni dilindədir. Rus dilində çox az kitab var və onlardan biri də 100 böyük döyüş kitabıdır. Ümid edirik ki, indi artıq Vitalinin kitab yazmağa çox vaxtı var və yəqin ki, Qarabağ müharibəsi haqqında da bir əsər yazacaq. Amma görəsən, Azərbaycan ordusunun gücü haqqında həqiqətləri yazmağa onun cəsarəti çatacaq mı? İkinci mərtəbəyə qalxırıq. Burası Vitalinin tikinti tam başa çatmamış mansartıdır. Özlərinin o uydurma elementlərini də burada əks etdirməyə çalışıblar. Əsgəran qalası da buradan tam görsənir. Bu o qaladır ki, Qarabağlılarımız buranı Qarabağın şərq qapısı hesab edirdilər və belə deyək, üzüşüyə tərəf gələcək işğalçıların qarşısını almaq məqsədi ilə inşa eləmişdilər. Qalanın sol tərəfində Qarqar çayıdır və təəssüf hissi ilə bildiririk ki, ermənilər Xocalı faciəsini törədəndə, bax, elə bu çayın sahili boyunca, bu dərə boyunca Balasanyan kimi şərəfsiz daşnaqların vədlərinə inanaraq, orada təhlükəsiz dəhliz olduğuna inanaraq Ağdam tərəfə getmək istəyirdilər. Lakin onları, bax, bu yol boyunca, xüsusilə də o ferma istiqamətində, demək, pusquya saldılar və qətlə yetirdilər hətta. Şahitlərin bildirməsinə görə onlar Azərbaycan dilində yaxşı öyrəndiklərinə görə Azərbaycan dilində də onları çağırıblar. Özümüzün küyük deyərək alladıblar və bir daha vurguluyur ki, həmin vaxtı, həmin bu terrorçu, Əsgərandakı terrorçu qruplaşmanın rəhbəri olan Vitali Balasanyan xüsusi amansızlığı ilə seçilib. Vitali Balasanyanın sonra qondarma qrupun rəhbəri olmaq iddiasına düşən vaxtların şəkilləri var. Daha doğrusu, əyanı vasitələri o, belə deyək, prezident təbliğatında istifadə elədiyi vasitələri də çardağın üzərində saxlayıb. Yəqin ki, onları da xatirə kimi saxlayırmış, amma artıq Qarabağın özü bütövlükdə onun üçün bir pis bir yuxu kimi yadında qalacaq. Dediyimiz kimi, bu terrorçunun terror fəaliyyəti həmin qondarma qurum tərəfindən yüksək qiymətləndirilmişdir və o təhlükəsizlik şurasının üzvü və bir sıra vəzifələrdə oldu. Hətta general-mayor rütbəsinə də layiq görüldü və onun o generallığa layiq olmamağı qoyub qaçdığı mundirlərdən şalvarından aiddir və bir nüansı da bildirim ki, o yaxşı hərbçi olmasa da, yaxşı spirtli içki mütəxəssisi oldu və öz adı ilə, öz familiyası ilə hətta spirtli içki də istehsal edib və burada da görürsünüz erməni və ingilis dillərində demək, onun o spirtli içkilərinin qutuları görsənir və ondan da geri qalan bu yarımçıq çaxır və ya kanyakı və isə bizim üçün ən maraqlı olan İkinci Qarabağ müharibəsindən həmişə göstərdiyimiz boş qalmış papağı oldu. Boş qalmış general papağı.